Avqustun 22-sində qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi Heydər Əliyev Fondunun qaçqın və məcburi köçkünlərə qayğısı mövzusunda tədbir keçirib. Əvvəlcə tədbir iştirakçıları Heydər Əliyev Fondunun qaçqın və məcburi köçkünlərə göstərdiyi qayğıdan bəhs edən fotosərgiyə baxıblar. Sonra fondun fəaliyyəti haqqında film nümayiş etdirilib. Başnazirin müavinin qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Əli Həsənov tədbirdə çıxış edərək Heydər Əliyev Fondunun yaranması fəaliyyəti gördüyü mühüm işlər barədə danışıb. Əli Həsənov fondun qaçqın və məcburi köçkünlərə daim xüsusi diqqət və qayğı ilə yanaşdığını, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi barədə həqiqətlərin dünya ictimaiyyətinə çatdırılmasında mühüm rol oynadığını bildirib. Qeyd edib ki, fondun münaqişə ilə bağlı yaratdığı internet portalı müxtəlif dillərdə hazırladığı Qarabağ həqiqətləri adlı buletlər dünya ictimaiyyətinə problemin kökləri, səbəbləri haqqında kifayət qədər məlumat çatdırıb. Xüsusilə fondun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə yaradılan Xocalıya Ədalət beynəlxalq kampaniyası bu istiqamətdə atılan ən önəmli addımlardandır. Artıq bir sıra ölkələrin parlamentləri Xocalı soyqırımının tanınması ilə bağlı qərarlar qəbul edib, ayrı-ayrı dövlətlərdə Xocalı soyqırımı abidələri qoyulub. Baş nazirin müavini fondun prezidenti Mehriban Əliyevanın hər zaman məcburi köçkünlərin problemlərinə xüsusi diqqət və qayğı ilə yanaşdığını söyləyib. Qeyd edilib ki, Heydər Əliyev fondu yarandığı gündən bu günə dək məcburi köçkünlər tərəfindən fonda 8500 müraciət olunub. Bu müraciətlərin hamısı öz müsbət həllini tapıb. Əli Həsənov həmçinin qeyd edib ki, Heydər Əliyev fondu Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın rəhbərliyi ilə ölkə daxilində və xaricdə çox böyük layihələr həyata keçirir, beynəlxalq tədbirlər təşkil edir. Dünyanın bir sıra dövlətləri, beynəlxalq qurumlar Heydər Əliyev fondunun bu fəaliyyətini yüksək qiymətləndirib, fondun prezidentini ən yüksək mükafatlarla təltif ediblər. Bütün bu uğurların təməlində Mehriban Əliyevanın gərgin əməyi dayanır. Diqqətə çatdırılıb ki, məhz Heydər Əliyev fondunun prezidentinin təşəbbüsü ilə Bakıda Muğam mərkəzi açılıb, Qarabağ xanəndələrinin albomu hazırlanıb, Muğam festivalları keçirilir. Ayrı-ayrı ölkələrdə Azərbaycan mədəniyyəti günləri təşkil edilir. Qeyd edilib ki, indiyə qədər keçirilən 4 Muğam festivalında 1500 məcburi köçkün iştirak edib. Maraqlısı budur ki, birinci festivalda ilk 3 yeri tutan ifaçıların hamısı məcburi köçkünlər olub. Bütün bunlar bir daha göstərir ki, Muğamın mənbəyi də, mərkəzi də Qarabağdır. Məhz Mehriban Əliyevanın xidmətləri sayəsində Azərbaycan Muğamı xalçaları, Novruz bayramı, aşıq musiqisi UNESCO-nun qeyri-maddi irs siyahısına daxil edilib. Azərbaycan Respublikası Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması, İctimai Birliyinin sədri, Şuşa rayon icra hakimiyyətinin başçısı Bayram Səfərov, Milli Məclisin deputatı İmamverdi İsmayılov çıxış edərək Heydər Əliyev fondunun həyata keçirdiyi geniş miqyaslı beynəlxalq tədbirlərin həm ölkəmizdə, həm də xaricdə böyük rəğbətlə qarşılandığını vurğulayıb, bu işlərin gərgin zəhmət hesabına başa gəldiyini söyləyiblər. Ağdam rayonundan məcburi köçkün gənc Muğam ifaçısı, Muğam televiziya müsabiqəsinin qran-piri mükafatçısı Mirpaşa Şükürov Muğamımızın inkişafı üçün göstərdiyi diqqət və qayğıya görə Mehriban Əliyevaya minnətdarlıq edib. Sevinç İskəndərova, Əsəd Məmmədov, Zahar Musayev, Elmin Laçınov, Azərtac.